Bu tədbirdə sizlərə sosial sahibkarlıq sahəsində öz fikirlərimi bölüşüm, sizlərin təkliflərinizi Azərbaycanda sosial sahibkarlığın növbəti dövrlərdə inkişafı perspektivlərini birgə müzakirə edək. Bilirsiniz ki, Azərbaycan prezidentinin, dövlət başçımızın həyata keçirdiyi dövlət siyasətinin ana xəttini sosial siyasət təşkil edir. Və son bir neçə il ərzində qəbul edilən qərarlara baxsaq, görəcəyik ki, ana xətti hər bir zaman, hər bir zaman, hər bir qərarda Azərbaycan vətəndaşının rifahı, Azərbaycan vətəndaşının, Azərbaycanda yaşayan insanların sosial vəziyyətinin daha da yaxşılaşdırılması bütün bu qərarların ana xəttini təşkil edir. Son 3 ildə bu rəqəmlər səsləndirilib, çox dərinə getməyəcəm, amma təkcə son 3 ildə sosial ödənişlərin təqribən 60% artması özür istəyirəm. Təqribən 60% artması, əmək haqqı fondunun 83% artması, orta pensiyanın 60% artması, orta müavinətlərin 2 dəfə, təqaüdlərin 3-4 dəfə artması bununla bariz nümunəsidir. Lakin sosial siyasət tək sosial ödəniş deyil, tək sosial müdafiə deyil. Sosial siyasətin ən önəmli istiqamətlərindən biri də məhz məşğulluqdur və məşğulluğun da hər halda ən önəmli istiqamətlərindən biri sosial sahibkarlıqdır. Mən istərdim ki, bugünkü çıxışımda sosial sahibkarlıq anlayışını və ya fəaliyyətini iki prizmadan analiz edək. Sosial sahibkarlığın birinci istiqaməti məşğulluqdur və inklüziv məşğulluqdur. Yəni, əmək qabiliyyətli hər bir şəxsə imkanların yaradılması, sosial cəhətdən həssas kateqoriyalara isə xüsusi güzəşlərin yaradılması. Yəni, inklüzivlik həm əlilliyi olan şəxslərimizin sahibkarlıq fəaliyyətinə dəstəkdir, inklüzivlik xanımlarımızın, qadınlarımızın sahibkarlığına dəstəyin verilməsidir, inklüzivlik həssas təbəqəyə aid olan az təminatlı ailələrin, gənclərin sahibkarlığına dəstək verilməsidir. Bu istiqamətdə əldə etdiyimiz nailiyyətlər kifayət qədər genişdir. Amma kifayətdirmi? Mən düşünürəm ki, yox. Məşğulluğun bir neçə prizmasına baxaq. Bugün əmək müqavilləri bazasında əlilliyi olan şəxslərin əmək müqavillərinin sayı təqribən 70 mindir. Yəni, ümumi əmək müqavilələrinin 4,1%-i. Amma qanunvericilikdə biz minimal norm olaraq 5% müəyyən etmişik. Deməli, hətta minimal normanın altındayıq. Düzdür. Son 3 ildə kəskin artımımız olub. Başlanğıcda bu 2% idi. 2 dəfədən artıq artıbdır. Amma hədəfimizə hələ də çatmamışıq. Deməli, birinci növbədə əmək münasibətlərində, əmək müqaviləsi ilə işləyən insanların içində əlilliyi olan şəxslərimizin sayını artırmalıyıq. Bunun üçün nə etməliyik? Bunun üçün həm sahibkarlarımız dəstək verməlidir, eyni zamanda bu şəxslərin peşə hazırlığı, müxtəlif sosial peşə reabilitasiya tədbirləri, dövlətin müxtəlif güzəşli alətləri və digər bu səhvkidən olan dəstək alətləri çoxaldılmalıdır. Bunlar artdıqca artıq müxtəlif peşə və kvalifikasiyalara malik olan, əlilliyi olan şəxslərimizin sayı artacaqdır. Və peşə kvalifikasiyası olan insanı isə hər bir işə götürən əlbəttə ki, birinci növbədə istəyir. Öz təşkilatında, öz müəssisəsində, öz şirkətində, öz cəmiyyətində görmək. Ona görə də bu fəaliyyətimizin bir istiqaməti olmalıdır. Dövlət əmək müfəttişliyi, dövlət məşğulluq orqanları, KOBİA, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, İqtisadiyyat Nazirliyi, Kənd Təsərrüfatı Nazirliyi və digər adiyyatı qurumlar da müxtəlif platformalarda daim təşviq etməlidirlər və nəzarət etməlidirlər ki, əlilliyi olan şəxslərimizin əmək müqavillərinin, əmək münasibətlərinin sayı artsın. Dediyim kimi, bu istiqamətdə işin daha yaxşı getməsi üçün daha çox insan resursunun yaradılması lazımdır. İnsan resursu peşə və kvalifikasiyaya malik olan şəxslərdir. Deməli, peşə hazırlığı, peşə yönümü tədbirləri genişləndirilməlidir. Xüsusilə dediyimiz sosial seqmentdən olan insanlar üçün. Bugün bizim
Çox uğurlu Ramanada peşə reabilitasiya mərkəzimiz var. Mən iştirakçıların bəzilərini orada o təlimlərdən keçdiyini də bilirəm. Amma bu azdır. Hal-hazırda qarşımıza duran ana hədəf ondan ibarətdir ki, Azərbaycanın hər bir inzibati iqtisadi regionunda belə bir mərkəz açılmalıdır. Və peşə reabilitasiya mərkəzləri bizim əlilliyi olan şəxslərimizi bu peşə əmək münasibətlərinə, əmək bazarına geri qaytarmağa kömək etməlidir. Dost mərkəzlərinin nəzdində inklüziv incəsənət mərkəzi artıq yaradılıbdır. Bu segment genişləndiriləcəkdir. Burada biz BMT inkişaf proqramı ilə birlikdə əməkdaşlıq edərək bunu yaratmışıq. Və bu segment də genişləndiriləcəkdir. Hər bir dost mərkəzində bu sahə üzrə müvafiq infrastruktur yaradılacaqdır və yaradılmalıdır da. Digər bir istiqamət dediyim kimi xanımlarımızın sahibkarlığına dəstək verilməsidir. Bu istiqamətdə dövlətin müxtəlif proqramları vasitəsilə dəstək verilir. Əgər mənim düzgün yadımda qalıbsa, təkcə son 2 ildə özünü məşğulluq proqramı çərçivəsində 5000-dən çox xanımlarımıza, qadınlara öz kiçik mini təsərrüfatını, mikro təsərrüfatını yaratmağa dəstək verilibdir. KOBİYA tərəfindən analoji layihələr həyata keçirilibdir və digər dövlət qurumları tərəfindən. Dövlət öz dəstəyini əsirgəməməlidir, dövlət öz dəstəyini genişləndirməlidir. Eyni ilə də bizim sahibkarlarımız da bu istiqamətdə xanımlara dəstəyini gücləndirməlidir və xanımlarımızın bu proqramlara daha aktiv cəlb olunması üçün də müvafiq təbliğat və marifləndirmə işləri aparılmalıdır. Digər bir segment gənclərin məşğulluğudur. Bu sahə dünyanın hər bir yerində gənclər arasında məşğulluq göstəricisi ümumi məşğulluq göstəricisindən aşağı olur. Azərbaycan da burada istisna deyil. Gənclərin məşğulluğun genişləndirilməsi üçün start-up layihələrinin, yeni proqramların, yeni layihələrin daha da geniş segmenti təqdim olunmalıdır ki, bu sahədə də ildən ilə genişlənir. Yəni, mən sizə adicə özünü məşğulluq proqramını qeyd edeyim. 2017-ci ildə cəmi 1000 ailəni əhatə edirdi. 2018-ci ildə artıq 5000 ailəni əhatə elədi. 19-cu ildə 9-10 min ailəni əhatə elədi. 20-ci ildə 12 min ailəni əhatə elədi. Bu il 15-16 min ailəni əhatə edəcək. Yəni 15-16 min ailənin öz kiçik təsərrüfatını yaratması, sahibkarlığa başlaması kiçik orta sahibkarlığın inkişafına çox böyük dəstəkdir. Azərbaycan miqyasında olan bir ölkə üçün. Və 15 min bu sahibkarlıq subyekti deməkdir. Əlbəttə bu subyektlərin, bu sahibkarlıq təşəbbüslərinin heç də hamısı 100% uğurlu olmayacaq. Onların içində bacarmayanlar da olacaqdır. Amma bunun 50-60-70% dayanıqlı 5 il işləyə bilsə, artıq bu geniş bir təsərrüfata çevrilir. Geniş bir biznesə çevrilir və onlar özləri işə götürənlərə çevrilirlər. Və işə götürənlər də yeni insanlara əmək bazarında imkanlar yaradırlar. Yəni bu proqramlar genişlənə davam edəcəkdir. Və burada da niyyət dövlət özəl tərəfdaşlıq proqramlarının daha da genişləndirilməsidir. Çünki dövlətin edə biləcəyi addımlar bəlli bir nöqtəyə qədərdir. Dövlət son nəticədə heç bir zaman uğurlu biznesmen olmur. Dövlət son nəticədə biznes üçün şərait yaradan qurumdur. Və o şəraitin yaradılması üçün də müxtəlif dövlət proqramları hazırlanır və müxtəlif formatlarda təqdim olunur ki, onlar barədə müəyyənləri qədər məlumatınız var, digərləri barədə bugünlərim əlavə məlumatlar təqdim ediləcəkdir. Bu, sosial sahibkarlığın məşğulluq, inklüziv məşğulluq segmentinə dair mənim sizinlə bölüşmək istədiyim fikirlər idi. İkinci segment isə mən sosial tərəfdaşlıq olaraq görürəm. Bu sahədə çox sıçrayışlı mən deyərdim ki, böyük bir dəyişiklik olubdur. Və bugün bizim sahibkarlıq subyektlərimiz, şirkətlərimiz çox aktiv şəkildə sosial tərəfdaşlıq layihələri icra edirlər. Elə ən son qeyd edə bilərik, şəhid ailələrimiz və müharibədə yaralanan qazilərimiz üçün məşğulluq marafonunu. Marafonun elan olunduğu qısa müddət ərzində, səhv eləmirəmsə, bir aylıq bir müddət ərzində artıq 600 sahibkarlıq subyektimiz marafona qoşulmuşdu. 2500-ə qədər vakansiyaları yerləşdirmişdi və 700 şəhid ailəsi üzvü qazimizi işə düzəltmişdik. Yəni, bu təşəbbüslərin elan olunması zamanı bizim biznes dairələrimizin, sahibkarlarımızın belə aktiv
buna dəstək verməsi ən böyük göstəricidir. Ölkə başçımız da dəfələrlə çıxışlarında bunu elan edib, bəyan edib deyib. Və biz bunun digər təzahürlərini həm 19-cu ildə, həm 20-ci ildə, xüsusilə 20-ci ildə gördük. Həm pandemiya dövrü ilə bağlı olaraq, vətən müharibəsi dövrü ilə bağlı olaraq, təkcə 20-ci ildə bizim şirkətlərimizin, yəni bura bütün böyük holdinglərimiz, şirkətlərimiz, fərdi sahibkarlarımız daxil idi. Onların dəstəyi ilə 300 min ailəyə yardım göstərildi. Yəni maştaba siz fikir verin, 300 min ailəyə bu və ya digər formatda dəstək göstərildi. Əlbəttə burada lider rolunu ümumilli liderimizin adına olan Heydər Əliyev Fondu və Mehriban xanımın tapşırığı ilə onun müxtəlif strukturları, regional ictimai inkişaf mərkəzi və digər qurumlar etdilər. Təkcə Heydər Əliyev Fondu 100 mindən çox ailəyə dəstəyini göstərdi. Yəni bu segment daim inkişaf edir və tək belə deyək, o dövrləri əhatə etmir. Mən səhv etmirəmsə, ötən il 100-dən artıq, 150-yə yaxın mənzil və fərdi ev şəhid ailələrimiz, müharibə ailələrimiz və digər həssas kateqoriyadan olan insanlara da şirkətlərimiz tərəfindən verilmişdi. Və şirkətlərimiz o sosial tərəfdaşlıq missiyalarına çox aktiv şəkildə mənimsəyiblər və çox aktiv şəkildə bu dəstəklərini göstərirlər. Və mən düşünürəm ki, korporativ sosial məsuliyyət prinsipinin icra olunması da bu sosial sahibkarlığın ayrılmaz bir parçasıdır və mən inanıram ki, gələcəkdə də bu istiqamətdə işlər davam etdiriləcəkdir. Dediyim kimi, hədəflərimiz böyükdür. Hədəflərimiz ondan ibarətdir ki, əmək müqaviləsi ilə işləyən bizim həssas kateqoriyadan olan insanlarımızın sayı indikinin ən azı 2 qatına çıxsın. Hədəfimiz ondan ibarətdir ki, özünü məşğulluq proqramında həssas kateqoriyanın sayı daha da artsın. Hədəfimiz ondan ibarətdir ki, peşə reabilitasiya mərkəzlərinin sayı, orada təhsil alan bizim əlilliyi olan şəxslərimizin sayı, bilik və bacarıqları daha da artsın. İnklüziv incəsənət mərkəzini ölkə boyu yaymaq planlaşdırırıq. DOST mərkəzlərində bu infrastrukturların yaradılmasını ölkə boyu planlaşdırırıq. Peşə yönümü, peşə hazırlığı proqramlarının daha geniş əhatəsini planlaşdırırıq. Və mən inanıram ki, bunları da qarşıdan gələn dövrlər ərzində mərhələlərlə icra edəcəyik. Və mən yekunda xüsusi olaraq vurğulamaq istərdim ki, Azərbaycan dövlətinin ən böyük diqqəti, Azərbaycan dövlətinin ən böyük qayğısı məhz bizim vətən müharibəsində iştirak edən, orada şəhid olan, orada yaralanan, xəsarət alan, əlli alan insanlarımıza yönəlibdir və bu proqramlar da silsilə şəkildə davam edəcəkdir. Bugünə dək müharibədə iştirak etmiş 30 mindən çox insana 37 min xidmət dövlət qurumları tərəfindən göstərilibdir. Əlbəttə, bu azdır. Bu daha da davamlı olmalıdır, daha da genişlənməlidir və mərhələlərlə də icra ediləcəkdir. Artıq Cənab Prezidentin müvafiq fərman sərəncamları ilə yanvarın 1-dən etibarən verilən təqaüdlər orta hesabla 2 dəfə artırıldı. Yəni, şəhid ailələrinə, müharibə ailələrinə və digər kateqoriyadan olan insanlara verilən təqaüdlər 2 dəfə artırıldı. Onların demək olar ki, mütləq əksəriyyəti təyin olundu. Onlara verilən evlərin, mənzillərin sayı artırıldı. Bu gün 3000 ev və mənzilin bu kateqoriyadan olan insanlara təqdim edilməsi planlaşdırılır. 5000-dən çox bu kateqoriyadan olan insan özünü məşğulluq proqramına cəlb edildi. Reabilitasiya mərkəzlərinə cəlb edildilər. Ən müasir 4-cü nəsil elektron protezlər bu insanlar üçün təchiz edildilər və bugünə 183 amputasiyası olan insandan 141-i artıq bu müasir elektron protezlərlə təmin olunublar. Azər Sığorta tərəfindən müvafiq ödənişlər həyata keçirildi və digər Yaşad Fondu tərəfindən silsilə dəstək tədbirləri həyata keçirildi və qarşıdakı dövrdə də bu tədbirlər ardıcıl şəkildə icra olunacaqdır. Siz görürsünüz, Cənab Prezident təkcə bu il ərzində nə qədər yaşayış komplekslərinin açılışında iştirak etdi. Həm Ramanıda, Xocəsəndə, Abşeronda, Sumqayıtda və digər regionlara da bu işlər
sürətlə görülür və görüləcəkdir. Əlbəttə, müharibədən çıxan ölkədə hər zaman bu tipli tələblər, bu tipli istəklər çoxalır. O istəklərin də mümkün qədər effektiv, səmərəli, sürətli şəkildə həyata keçirilməsi üçün əlimizdə olan bütün resursları səfərbər etmişik. Və bugünkü görüşdə də nəzərə alaraq ki, bizim qazilərimiz də iştirak edir, onların da təkliflərini, onların da fikirlərini bilmək əlbəttə bizim üçün maraqlıdır. Bizim əməkdaşlar burada zalda əyləşiblər, həm Sosial Xidmətlər Agentliyinin rəhbəri, həm Məşğulluq Agentliyinin rəhbəri və digər struktur bölmələrimizin nümayəndələri buradadır. Tədbir zamanı, tədbirdən sonra da istənilən arzu, istək və təkliflərinizi bildirin. Bizim üçün sizlərlə diyaloq, sizlərdən eşitdiyimiz məlumatlar çox önəmlidir. Və bu məlumatlar, bu diyaloqlar əsasında da Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Azərbaycanın sosial müdafiə strategiyasını, məşğulluq strategiyasını, əmək münasibətləri strategiyasını hazırlayır. Və bizim İctimai Şura çərçivəsində onların mütəmadi dinləmələri təşkil olunur, işçi qruplarda müzakirələri təşkil olunur. Mən çox sevinirəm ki, mən bugün o formatı geniş şəkildə Kobiyada olduğunu da görürəm. İctimai Şura ilə agentlik əl-ələ, birgə, hədəf olaraq inkişafı qoyub bu işləri görürlər. Və mən inanıram ki, bu platformalar, bu kimi yanaşma hər bir zaman uğur gətirəcək. Əlbəttə, bütün təkliflərin icra edilməsi qeyri-mümkündür. Bütün istək, təkliflər heç bir zaman icra edilməyəcək. Amma o təkliflər, istəklər bilinməlidir. Onların üzərindən dövlət siyasətinə uyğun olanlar, mərhələlər, prioritetlər müəyyən edilməlidir və onların əsasında bu icraat həyata keçirilməlidir. Yekunda tədbirin işinə uğurlar arzu edirəm və bir daha öz minnətdarlığımı bildirmək istəyirəm ki, məni bu tədbirə dəvət etdiniz və böyük məmnuniyyətlə də növbəti çıxışçıları dinləyəcəm. Sağ olun. Hörmətli Sahil müəllim, biz də sizə dərin minnətdarlığımızı bildirir bu səmimiyyət və ətraflı məlumat üçün. İndi isə söz bizimlə hər zaman çiyin-çiyinə olan dövlət nümayəndələrinin iştirakinin təmin edilməsinə bizə yardım edən və bütün işlərdə bizə köməkliyi göstərən Kiçik Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri cənab Orxan Məmmədov verilir. Çox sağ olun, Fərhad müəllim. Hörmətli Sahil müəllim, hörmətli sahibkarlar, hörmətli tədbir iştirakçıların və hamınızı Kiçik Orta Biznes İnkişafı Agentliyi adından salamlayıram. Cənab Nazirə xüsusi təşəkkürümü bildirirəm ki, bugün vaxt tapıb bizimlə bir yerdədir. Həmçinin mən bizim İctimai Şuraya və Əlil Sahibkarlar Təşkilatına da öz təşəkkürümü bildirirəm. Bizləri bugün bir araya gətiriblər və forumumuz, bugünkü mövzumuz olduqca aktual və əhəmiyyətli mövzuya həsr olunub. Və əlbəttə ki, forum və onun mövzusu ona görə əhəmiyyətlidir ki, 50 sahibkarlığın inkişafı xüsusilə də vətən müharibəsinin iştirakçılarının məşğulluğu dövlət siyasətinin əsas prioritetlərindəndir. Məlumdur ki, sosial sahibkarlıq, sosial, mədəni və ətraf mühit məsələlərin çözümünə istiqamətlənmiş, sərbəst bazar qaydalarına əsaslanan iqtisadi fəaliyyət növüdür. Sosial sahibkarlar maddi fayda və mənfəəti ikinci plana alaraq əsas hədəf kimi sosial problemlərin həllini seçirlər. Ənənəvi yanaşmaya görə cəmiyyətdə faydalı fəaliyyətləri adətən dövlət və ya ictimai təşkilatlar həyata keçirir. Ayrı-ayrı biznesləri isə götürsək, onlar bu cür faydalı işləri özlərinin korporativ sosial məsuliyyət tədbirləri çərçivəsində reallaşdırırlar. Həmçinin qeyd etdim ki, sosial sahibkarlığın əlilliyi olan şəxslər və gənclər arasında sahibkarlığın inkişafına yardım göstərmək agentliyimizin əsas vəzifələrindən biri kimi müəyyən edilmişdir. Ümumiyyətcə, KOBİA sosial sahibkarlıq sahəsində dəstək və təşviq mexanizmlərinin təkmilləşdirilməsi sosial sahibkarlarla birlikdə onların layihələrin reallaşdırılmasına dəstəyini və iştirakını davam etdirir və bu cür layihələrə həmişə böyük diqqət yetirir.
Və qeyd etmək istərdim ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən həyata keçirilən özünə məşğulluq proqramı çərçivəsində birgə əməkdaşlığımız üzrə müxtəlif tədbirlər həyata keçirilmişik. Keçən dövr ərzində 400-dən çox vətəndaş proqrama qoşulmaq üçün KOBİ-ya dəstəyindən faydalanmışdır. Həmçinin proqramın tərkib hissəsi olan Sosial Bağlar layihəsi çərçivəsində 60-a yaxın vətəndaşa bağların salınmasında dəstək göstərilmişdir. Eyni zamanda 2019-cu ilin dekabr ayında Beynəlxalq Əlillər gününə həsr olunmuş tədbir çərçivəsində KOBİ-nin dəstəyi ilə fiziki imkanları məhdud şəxslərin əl işlərinin satış sərgisi keçirilmişdir. Sərgidə əlilliyi olan şəxslər tərəfindən hazırlanmış məhsul və aksesuarlar ictimaiyyətə təqdim edilmişdir və əl işlərinin satışına həmin sərgidə dəstək göstərilmişdir. Əlil Sahibkarlar Təşkilatı İctimai Birliyi ilə səmərəli əməkdaşlıq əlaqələri qurularaq Sumqayıt şəhərində məsələn 97 nəfər əlilliyi olan şəxsin özünün məşğulluğuna dəstək göstərilməsi məqsədi ilə təlimlərə cəlb edilməsi təmin edilmişdir. Təlimləri uğurla başa vurmuş namizədlərə aktivlər təqdim edilmişdir. Hal-hazırda isə Masallı Sənaye Məhəlləsində yeni layihənin icrası istiqamətində də müəyyən işlər davam etdirilir. Həmçinin qeyd etmək istərdim ki, agentliyin KOBİ İnkişaf Mərkəzləri tərəfindən də sosial sahibkarlıq istiqamətində müəyyən adımlar atılır. Belə ki, Mingəçevir KOBİ İnkişaf Mərkəzinin məşğulluğa dəstək layihəsi çərçivəsində işsiz kimi qeydiyyatda olan məcburi köçkünlərin, ünvanlı dövlət sosial yardımı alanların və gənclərin özünü məşğulluğun təşkilinə dəstək məqsədi ilə təşkil etdiyi təlimlərdən ilkin mərhələdə artıq 30 nəfər yaralanmışdır. Hal-hazırda isə bu kateqoriyadan olan 40-a yaxın digər iştirakçı təbəqəyə növbəti təlimlərin keçirilməsini biz davam etdirəcəyik.